Yeni model Aleksandrit atışlı diod lazeri Piyasiya artık sizin xidmətinizdə. Yeni gətirilən lazer epilyasiya cihazı tükü birbaşa kökündən yandırır və tam olaraq məhv edir. Tükün yenidən çıxması demək olar ki, sıfıra bərabərdir. Görülən iş böyük səbirlə, tam dəqiqliklə, maksimum dərəcədə səliqəli və təmiz şəkildə həyata keçirilir. Lazer epilyasiya otağında prosedur steril şəkildə həyata keçirilir. Cihaz dərini qətiyyən yandırmır, əksini isə dəri ağartma və üz cavanlaşdırma xüsusiyyətinə malikdir. Burada üzünüzə buxar verilərək və digər prosedurlar həyata keçirilərək qara nöqtələrdən də azad olacaqsınız. Görülən bütün prosedurlar lazeroloqun şəxsən özü tərəfindən həyata keçirilir. Ünvan Bərdə şəhəri avtovağzalın yaxınlığı, Kiloğullar yolu üzərində Coca-Cola filialının həmən yanı. Telefon 051 506 11 01.